Astara ve Lerikin səfalı dağlarından gələn bu bal bir çox xəstəliklərə dərmandır. Arçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi balı evinizə gətiririk. Yüksək keyfiyyətli və zəngin tərkibə malik olan bu balı aşağıdakı nömrəyə zəng edərək sifariş verə bilərsiniz. Çatdırılma pulsuzdur. Ermənistanın tam və qeyd şərtsiz kapitulyasiyası. Dağlıq Qarabağa heç bir statusun verilməməsi, erməni işğalında olan bütün ərazilərin azad edilməsi, Ermənistanın hərbi birləşmələrinin Qarabağdan son nəfərə qədər çıxarılması, 870 min Azərbaycanlı məcburi köçkünün Qarabağa və ətrafdakı 7 rayona qaytarılması, sərhədlərin tam bərpası. 1988-ci ildə Qarabağda yaşamış ermənilər ora qayıda bilərlər, amma bir şərtlə, separatçı terrorçu dəstələrdə iştirak etməyiblər, ələ silah almayıblar. Onlar vətəndaşlıq almaq üçün Azərbaycanın müvafiq dövlət qurumlarına müraciət etməli, Azərbaycan dilindən və konstitusiya biliklərindən test verməlidirlər. Türkiyədən olan sülh məramlılar noyabrın 10-u saat 18 radələrində Qarabağa daxil olacaqlar. Azərbaycan de jure olaraq Ermənistanla müharibə şəraitində deyildi və bu səbəbdən anlaşma işğaldakı bütün əraziləri de facto Azərbaycana qaytarır. Dağlıq Qarabağdakı rayonların sonrakı taliyini Azərbaycanın Milli Məclisi müəyyənləşdirəcək. Dağlıq Qarabağda heç bir erməni hökuməti və ya erməni administrasiyası olmayacaq. Beləliklə, müasir tariximizin ən şanlı və eyni zamanda ən çətin, ən qanlı savaşlarından biri başa çatdı. Ermənistanın kapitulyasiyası İravanda kütləvi ixtişaşlara səbəb olub. Ermənilər çox narazıdır. Onlar Nikol Paşinyanın istefasını tələb edirlər. Noyabrın 10-u gecə İravanda ixtişaşlar başlayıb. Aksiya iştirakçıları hökumət evinə soxulublar, sonra parlament binasına giriblər, oraları alt-üst ediblər. Ermənistan indi nifrət, qəzəb, Çin kudurət və qisas inqilabı ərəfəsindədir. Ölkədəki bütün müxalifət partiyaları və erməni apostol kilsəsi Paşinyanın istefası ilə yanaşı Qarabağ anlaşmasının ləğvini tələb edirlər. Ermənistan dövlət çevrilişi ərəfəsindədir. Ölkə parlamentinin spikeri Ararat Mirzoyanı yerə yıxıb döyən, ağır xəsarətlər yetirib az qala şikəst edən kütlə İravanda qiyam etmək istəyirlər. Onu da deyirlər ki, Qarabağ anlaşmasını tanımırlar, bu sənəddəki şərtlərə əməl etməyəcəklər. Əmin olun ki, bu onların xam xəyallardır. Halbuki hər şey başqa cür ola bilərdi. Ermənistan 10 illərdən bəri Qarabağ xülyası ilə yaşamasaydı, işğalçılıq siyasəti yürütməsəydi, normal və adekvat siyasət yürütsəydi. Ermənilərin Qarabağ qədim erməni torpağıdır kimi sarsaq və sentimental illüziyaları puç olub. Ermənistan Qarabağı itirdi, özü də bir dəfəlik. Çünki Azərbaycan və Rusiya prezidentləri İlham Əliyevlə Vladimir Putin arasında imzalanmış anlaşma Qarabağla bağlı vəziyyəti 1991-ci ilə qaytarıb. Üstəlik, Azərbaycanın hələ 1988-ci ildə üzərlərində nəzarəti əldən verdiyi Hadrut və Xocavənd rayonları azad olundu. Və ən nəhayət, Azərbaycanın materik hissəsini Naxçıvanla birləşdirəcək dəhliz əldə olundu. Həmin dəhliz Ermənistan ərazisindən keçəcək. Müqavilənin şərtlərinə görə Qarabağa Rusiyalı və Türk sülh məramlıları yeridiləcək. Rusiyalı sülh məramlıların səlahiyyət müddəti 5 ildir və həmin sürə başa çatana yaxın Azərbaycanın etirazı olmasa, daha 5 il müddətində Rusiyalı hərbçilər Qarabağda qala bilərlər. Bu zaman kəsiyində Dağlıq Qarabağın Əsgəran, Xocalı, Xankəndi, Xocavənd rayonlarının Azərbaycana tam reinteqrasiyasının yolları müzakirə olunub reallaşdırılacaq. İndi isə Qarabağla bağlı anlaşma, onun şərtləri və s. barədə sualları cavablamağa çalışın. 1. Ermənilər anlaşmaya əməl edəcəklər? Bəli, Ermənistanın seçimi yoxdur. Çünki anlaşmanın qarantları, yəni təminatçıları, ATƏT-in Minsk qrupunun üzvləri olan Rusiya ilə Türkiyədir. Ermənistandakı müxalifət istədiyi qədər aksiyalar keçirə bilər. Amma anlaşmadakı bəndlərin hamısına riayət etməlidirlər, edəcəklər. Əks təqdirdə savaş yenidən başlayacaq və bu dəfəki nəticələr ermənilər üçün fəlakətə bərabər olacaq. 2. Udan ermənilərdir, çünki əsgərlərimiz bütün rayonları azad edə bilərdi. Belə deyil, Ağdərə, Xocavənd, Əsgəran və xüsusilə də Xankəndiyə hücumları Qərb laqeydliklə qarşılayacaqdı. Rusiya isə ümumiyyətlə bütün imkanlarını işə salaraq erməniləri dəstəkləyəcəkdi. Udan tərəf bir mənalı olaraq bizik. Çünki Dağlıq Qarabağ adlı məkan ümumiyyətlə yoxa çıxıb. Ermənistanın qoşunları ilə yanaşı Qarabağlı ermənilərin hərbi birləşmələri Qarabağdan çıxarılacaq. Qarabağdakı mülki erməni əhalini çıxarmaq planları yoxdur. Amma onlar da ermənilərin hərbçilərinin arxasınca Qarabağı tərk edirlər. Azad edilmiş ərazilərdə Azərbaycanın dövlət qurumları işə başlayacaq. Ermənistanla sərhəddə sərhədçilər duracaq, bütün rayonlarda Azərbaycan polisi asayişi qoruyacaq.
Naxçıvanlı ekstrateritorial nəqliyyat dəhlizi faktiki olaraq Ermənistanın nəzarətində olmayacaq, çünki dəhlizi rusiyalı sərhədçilər və sülh məramlılar qoruyacaqlar. Buna bütün Qarabağı savaşla əldə etsək belə nail ola bilməyəcəkdi. Söhbət Ermənistanın ərazisindən gedir. Ermənistan bu şərti qəbul etməyə məcbur idi, çünki nə normal ordusu, nə də müttəfiqləri var. 3. Məqsədimizə çatmadıq, çatdıq. Savaşın ilk günlərində rəsmi Bakı bəyan etmişdi ki, məqsədimiz Dağlıq Qarabağ ətrafındakı 7 rayonun və Şuşanın azad edilməsidir. Bu məqsədlə nəinki çatdıq, hətta Dağlıq Qarabağın 2 rayonunu da işğalçılardan təmizlədik. 7 rayondan 4-ü savaşla azadlığa qovuşdu. Savaş günlərində dünyanın bütün böyük dövlətləri və beynəlxalq təşkilatlar Bakıya hədsiz sərt təzyiqlər edərək 2-ci Qarabağ müharibəsini dayandırmağı tələb edirdilər. Bakı bu təzyiqlərə sinə gərdi və əks şərt kimi bildirdi ki, BMT Təhlükəsizlik Şurasının işğal edilmiş əraziləri kimi tanıdığı bütün rayonları Ermənistan azad etməlidir. Prezident İlham Əliyev dəfələrlə bəyan etdi ki, Laçın, Kəlbəcər və Ağdam rayonlarının azad ediləcəyi barədə Nikol Paşinyan öhdəlik götürsün, savaşı dərhal dayandıraq. Paşinyan isə sona dək mübarizə aparacağını deyirdi, amma Şuşa işğaldan azad ediləndə o, uduzduğunu anladı. Anladı ki, Qarabağda darmadağın edilən ordusu artıq mübarizə apara bilmir. Azərbaycan ordusu Qarabağın incisi Şuşanı cəmi bir neçə saat ərzində azad edib. 4. Təmas xətti olacaqmı? Xeyr. Rusiyalı sülh məramlılar sadəcə Azərbaycan və Ermənistan qoşunları arasında təhlükəsizlik buferini oynayacaqlar. Sülh məramlılar korpusunda Türk hərbçiləri də olacaq. Qarabağ anlaşmasının reallaşdırılmasında Türkiyənin aktiv iştirakı Bakının əsas tələblərindən biri idi. Çünki Türk hərbçilərinin Qarabağdakı varlığı Azərbaycanın maraqlarının toxunulmazlığının təminatıdır. Rusiya və Türkiyənin müdafiə nazirləri Sergey Şoygu ilə Hulusi Akar'ın bununla bağlı müqavilə imzalamaları gözlənilir. 5. Xankəndiyə çatırdıq, niyə dayandıq? Ona görə ki, qarşımızda sadəcə səfil ermənilərin zəlil qoyduğumuz ordusu yox, dünyanın müxtəlif ölkələrindəki erməni diasporu vardı. Erməni diasporunun imkanlarını anlamaq üçün ABŞ-dakı prezident seçkilərində qalib gəlmiş Joe Bidenin, Fransa prezidenti Emmanuel Macronun, Avropa İttifaqındakı ölkələrin liderlərinin bəyanatlarını yada salın. Qərb Azərbaycanı Kosova ssenarisi ilə hədələyirdi. İş o yerə çatmışdı ki, ermənilərin qaçdığı yaşayış məntəqələrinin boşalmasına görə Azərbaycan etnik təmizləmələrdə suçlana bilərdi. Bizi sadəcə 4 ölkə, Türkiyə, İsrail, Pakistan və Britaniya aşkar şəkildə dəstəklədilər və salam. Qarabağda etnik təmizləmələr və soyqırım siyasətini Azərbaycan yox, Ermənistan həyata keçirib. Ermənistanın bütün dövlət başçıları, sonra da baş nazir Nikol Paşinyan aşkar şəkildə nasist ideologiyasına istinad edən siyasət yürüdürdülər. Lakin Azərbaycan prezidenti İlham Əliyev bütün çətinliklərə sinə gələrək yeni reallığı yaratdı. Geosiyasi qüvvələr nisbətini dəyişdi. O, regionun 3 süper gücü olan Rusiya, Türkiyə və İranın Qarabağ məsələsində Azərbaycana dəstək vermələrinə nail oldu və beləliklə Moskva-Ankara-Bakı, Moskva-Bakı-Tehran geosiyasi konfigurasiyalarının təməlini qoydu. Bu isə ayrı, yeni regional sistemdir. Artıq Qərb də anlayır ki, ermənilərin Qarabağ xəstəliyi bütün region üçün bəladır. Qarabağ savaşının əsas nəticələrindən biri də budur. Video xoşunuza gəldisə bəyənməyi unutmayın. Bu tip maraqlı videolardan dərhal xəbərdar olmaq üçün kanala abunə olaraq bildirişləri aktiv edə bilərsiniz.